Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Ordumuzun bölmələri tərəfindən Azərbaycan-Ermənistan dövlət sərhədində güya atəş açılması və nəticədə Ermənistan Silahlı Qüvvələrinin hərbi qulluqçusunun vəfat etməsi barədə Ermənistan Müdafiə Nazirliyinin yaydığı məlumat yalandı. Bu barədə Azərbaycan Müdafiə Nazirliyindən bildirilib. Bu məlumatı qəti surətdə təksib edirik deyə nazirlikdən qeyd edilib. Eldar Mahmudovun fəaliyyəti dövründə istər sahibkarlara, istərsə də əhalinin müəyyən bir hissəsinə çox ciddi ziyan dəyib. Xeyli sayda insanların vəsaitlərinə haqsız olaraq həmin idarə tərəfindən qanunsuz şantaj yollarla küllü miqdarda zərər vurulub. Bugün də həmin zərər çəkənlərin onun evinin qarşısında aksiya keçirməsi, tələblərini irəli sürməsi qanunidir. Axara istinadla xəbər verir ki, bu sözləri Bütöv Azərbaycan Xalq Cəbhəsi Partiyası sədrinin müavini, Elçi qəzetinin baş redaktoru Əli Həzikuli öz açıqlamasında deyib. Hesab edirəm ki, MTN işi ilə bağlı uzun müddətli araşdırmalar davam edir. Görünür, ittiham olunanların əksəriyyəti məsuliyyəti öz üzərindən atır. Həbsdə olanlar çox güman ki, vəsaitləri qaytarmaq istəmirlər və qaytarmayacaqlar da. Çünki onlar artıq bu pulları qaytarmaqdansa həbsdə qalmağı daha üstün bilirlər. Belə olan halda isə insanlar da məcbur qalıb haqlarını azadlıqda olandan tələb edir. Bu bir növ Eldar Mahmudova vətəndaşlar tərəfindən haqlı təzyiqdir. Onlar itirdikləri vəsaitləri geri istəyirlər. Amma inanmıram ki, Mahmudov onlara o pulları geri qaytarsın. Düşünürəm ki, əgər dövlət tərəfindən bir tədbir görülərsə, Mahmudov qorxusundan bu vəsaitləri qaytaracaq. Əsas odur, Mahmudov hiss etsin ki, bu tələblərlə pulları geri qaytarmasa, onu həbs edəcəklər, deyə Həziquliyev bildirib. Dövlət Gömrük Komitəsi narkoloji analizdən keçməyən gömrük əməkdaşlarının işdən çıxarılmasına münasibət bildirib. Reporta istinadla bildirir ki, komitədən verilən məlumata görə gömrük əməkdaşlarının mütəmadi olaraq tibbi müayinədən keçirildiyi və müvafiq tədbirlərin görüldüyü bildirilib. Gömrük orqanlarında xidmət haqqında əsasnaməyə və digər qanunvericilik aktlarına əsasən gömrük əməkdaşları mütəmadi olaraq tibbi müayinədən keçirilir və müvafiq tədbirlər görülür. Xatırladaq ki, dünən bir sıra kütləvi informasiya vasitələrində Dövlət Gömrük Komitəsinin sədri General-leytenant Şahin Bağrov gömrük əməkdaşlarına kütləvi şəkildə işdən çıxarması ilə bağlı məlumatlar dərc edilib. Məlumata görə sədr əvəzi əməkdaşları narkoloji analizdən keçirib. Höfsan və digər postlarda işləyən bəzi gömrük əməkdaşlarının narkotik istifadəçisi olduğu aşkarlanıb. Şahin Bağrov onları işdən azad edib. Payız ağac əkini mövsümündə yanğına məruz qalmış ərazilərdə meşə bərpa tədbirlərinin həyata keçirilməsi məqsədi ilə xüsusi proqram hazırlanır. Əsas istiqamətlər müəyyənləşdirilir. Meşələrin İnkişafı Xidmətinin rəisi Xalqverdi Hüseynov proqramda bölgələr üzrə yanğına məruz qalmış sahələr təsnifatlandırılaraq bərpa işlərinin ümumi istiqaməti müəyyənləşdiriləcəyini və görüləcək işlərin öz əksini tapacağını bildirib. Proqram çərçivəsində ilkin olaraq yanğına məruz qalan sahələrin təmizlənərək meşə bərpa üçün hazır vəziyyətə gətirilməsi, şumlama işlərinin aparılması, çalıların qazılması, mümkün olan yerlərdə suvarma arxlarının çəkilməsi, daha sonra hər bölgənin iqlim şəraitinə uyğun meşə cinsli ağacların əkilməsi və toxumların səpilməsi nəzərdə tutulub. Xidmət rəsmisinin sözlərinə görə səpində və əkində yerli meşə təsərrüfatının tinglik sahəsində tədarük edilmiş və yerli meşə şəraitinə uyğun Qafqaz vələsi, adi göyürüş, nəhəng, ağcaqayın, palıd və s. meşə cinsli toxumlardan və tinglərdən istifadə olunacaq. Improtex şirkəti Azərbaycanda mina təmizləmə üçün yeni texnika hazırlayıb. Qiyməti də digər ölkələrə nisbətən 25% ucuzdur. Bunu Müdafiə Sənayesi Naziri Mədət Quliyev açıqlamasında bildirib. Onun sözlərinə görə artıq şirkətin hazırladığı avadanlıqlar Qarabağda sınaqdan keçirilib. Mənfur qonşularımız tərəfindən ərazilərimizin böyük hissəsi minalanıb. Onların verdiyi xəritələrin isə 25%-i doğrudur. Qalanı isə yalandır. Heç özləri də bilmirlər ki, minaları hara bastırıblar. Mina təmizləmə ilə bağlı hazırda aktiv işlər aparılır, deyə Mədət Quliyev vurğulayıb. Goranboy rayonunda küləkli hava şəraiti səbəbindən iri gövdəli ağac aşıb. Bir neçə kəndin elektrik enerjisində fasilələr yaranıb. Hadisə nəticəsində rayonun Balakürt kəndində iri gövdəli qovaq ağacı aşıb. Ağacın iri budaqları avtomobil yoluna düşdüyündən nəqliyyatın hərəkətində çətinliklər yaradıb. Yolun təmizlənməsindən sonra avtomobillərin hərəkəti normallaşıb. Küləkli hava şəraiti səbəbindən rayonun Məşədi Qaralar, Boluslu kəndlərində və digər ərazilərdə elektrik enerjisinin verilməsində fasilələr yaranıb. Qeyd edək ki, hazırda ölkə ərazisində
küləkli hava şəraiti müşahidə olunur. Ukraynada müharibə müddətində 3 Azərbaycan vətəndaşının doğulan uşaqlarına vətəndaşlıq verilib. Ukrayna Dövlət Miqrasiya Xidmətindən verilən məlumata görə bunlardan ikisi Ukrayna Prezidentinin sərəncamının Ukrayna vətəndaşlığına qəbul ilə bağlı 9-cu bəndinə əsasən baş tutub. Bir uşaq isə valideynlərindən biri Ukrayna vətəndaşı olduğu üçün avtomatik vətəndaşlıq alıb. Bu ailələr müharibə müddətində ölkəni tərk etməyiblər. Zaporojye Atom Elektrik Stansiyasının ətrafından məcburi təxliyə ola bilər. Bu barədə Ukraynanın reintegrasiya naziri Irina Vereshuk deyib. Onun sözlərinə görə stansiyada vəziyyət gərgindir. Vereshuk bildirib ki, əgər bu barədə qərar qəbul edilərsə, evakuasiya mütləq həyata keçiriləcək. Qeyd edək ki, daha əvvəl Rusiya Silahlı Qüvvələrinin Zaporojye AES-i intensiv atəşə tutması barədə məlumat yayılmışdı. Türkiye'nin Gaziantep şəhərində fabrikdə partlayış baş verib. Hadisə nəticəsində 2 nəfər həyatını itirib. Partlayış zamanı xəsarət alanlar da var. Hadisə yerinə çoxlu sayda təcili yardım və yanğın söndürənlər cəlb edilib. Yaralılar xəstəxanaya yerləşdirilib. Avropa əslində əkdiyini biçir. Avropanın Putinə qarşı münasibəti sanksiyaları istər-istəməz Putini də onlara qarşı siz belə edirsinizsə, mən də belə edəcəm nöqtəsinə gətirib. Putin də əlindəki bütün imkan və silahlarını istifadə etməkdədir. Bunların da ən önəmlisi təbii qazdır. Bunu Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Bosniya və Hersegovinaya səfərindən öncə briefingdə deyib. Təəssüflər olsun ki, istəməsək də Avropada belə bir vəziyyət yaranır. Düşünürəm ki, Avropa bu qışı ciddi sıxıntılarla keçirəcək. Bizim belə bir sıxıntımız yoxdur, deyə Erdoğan vurğuluyor. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, sentyabrın 7-sində Bakıda və Abşeron yarımadasında hava şəraiti əsasən yağmurlu keçəcək, fasilələrlə yağış yağacağı gözlənilir. Arabir güclənən şimal-qərb küləyi əsəcək, havanın temperaturu gecə 16-19, gündüz 20-23 dərəcə, Bakıda gecə 16-18, gündüz 21-23 dərəcə isti olacaq. Atmosfer təzyiqi 761 mm civə sütunundan 764 mm civə sütununa yüksələcək. Nisbi rütubət 65-75 faiz olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə şimşək çaxacağı, arabir yağış yağacağı gözlənilir. Əsasən dağlıq və dağətəyi rayonlarda leysan xarakterli, intensiv olacağı, dolu düşəcəyi ehtimal var. Qərb küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 14-18, gündüz 20-24 dərəcə, dağlarda gecə 3-7, gündüz 8-13 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.